Ermənistanda ixtişaşlar davam edir, aksiyalar uzun müddətdə gedir və Paşinyan istefası tələb olunur. Eyni zamanda Ermənistan prezidenti Armen Sarkisyan qeyd etmişdi ki, kiminlə görüşürəmsə Paşinyanın istefa verməsinə vacibliyinə vurulur. Paşinyan devrilməsi gözlənilirmi? Bəli, gözlənilir. Artıq buna hazırlıq gedir. Ermənistan müxalifəti heç bunu gizlətmir də, açıq-aşkar Paşinyana qarşı bütün istiqamətlərdə fəaliyyətini, səylərini gücləndiribdir. Ermənistan prezidenti Armen Sarkisyan da Rusiyaya getdi bildiyimiz kimi, orada müxtəlif görüşlər keçirdi və bütün görüşlərdə də o bildirib ki, Paşinyan hakimiyyətdən getməlidir. Ermənistanda növbədən kənar parlament seçkiləri keçirilməlidir və parlamentdə yeni parlament, yeni baş naziri seçməlidir. Əgər Paşinyan güclü siyasətçidirsə, özünə güvənirsə, onda qoy yenidən baş nazirlik uğrunda mübarizə aparsın və qazansın. Amma kapitulyasiya aktına qol çəkən baş nazirin Ermənistanın, yəni dövlətinin başında durmağa haqqı yoxdur. İndi Ermənistanda bütün tələblər buna yönəlibdir. Əlbəttə, Armen Sarkisyan tək hərəkət eləmir. Qarabağ klanı dediyimiz o klan, o cümlədən Sarkisyan, Köçəryan və onların bütün ətrafı birləşərək Paşinyanı hakimiyyətdən devirmək uğrunda mübarizə aparırlar və mənə belə gəlir ki, bu proseslərə də elə Rusiyadan idarə olunur əslində proseslər. Yəni Rusiya bir əli ilə Paşinyana bu 10 noyabr sazişinə qol çəkdirdi. Digər tərəfdən isə o Ermənistandakı öz adamlarına belə deyək, komanda verib ki, yəni Paşinyanın artıq devrilməsi prosesinə başlansın. İndi burada iki məqsəd ola bilər. O, Rusiya doğrudan mı Paşinyanı devirmək istəyir? Və yaxud da onu impeachmentlə belə deyək, devirməklə hədələyib, təhdid edib, onu sonuna qədər artıq Paşinyanın özünü kapitulyasiya eləmək istəyir Rusiya qarşısında, yəni diz çökdürmək və ələ baxımlı, sözə baxan bir baş nazirə çevirmək. Çünki bildiyimiz kimi Paşinyan Rusiyanın projesi deyil, Rusiyanın yəni layihəsi deyil. O qərbdəki erməni diasporasının köməyi ilə hakimiyyətə gəlmişdi. Rusiya da indi ona dərs verdi birinci Qarabağdakı savaşla. İkinci mərhələdə isə istəyir ki, yəqin ki, Paşinyanın öz komandasına Rusiyanın adamlarını yerləşdirməsi. Əgər Paşinyan bu və digər tələbləri yerinə yetirərsə, yəqin ki, Rusiya onu devirməyəcək. Artıq mənə gəlir ki, Paşinyandan yəni güzəşt almaq məqsədi ilə, bütün bunlara razılıq almaq məqsədi ilə Rusiya öz adamlarını Ermənistanda hərəkətə gətiribdir. İndi görək, onlar doğrudan mı Paşinyanı devirmək istəyirlər? O da ondan asılacaq ki, Paşinyan razı olacaqsa, əgər Rusiyanın şərtlərini qəbul eləməyə, yəqin ki, onu devirməyəcəklər. Yox, əgər razı olmayacaqsa, yenə də hansısa formada müqavimət göstərəcəksə, o zaman Paşinyanın hakimiyyətdən getməsi labid olacaqdır. Artıq məlumatlara görə Ermənistan müxalifəti keçmiş baş nazir, Ermənistanın yəni 90-cı illərdə baş nazir olmuş Vazgen Manukyanın namizədliyini irəli sürmək qərarına gəlib. 74 yaşlı yəni Vazgen Manukyan Ermənistanın qısa müddət müdafiə naziri də olub hətta, dediyimiz kimi baş nazir olub, ondan sonra Sarkisyanın prezidentliyi dövründə o prezident yanında ictimai şuranın rəhbəri olub və sonradan yəni Paşinyan hakimiyyətə gəlindən sonra Paşinyanın tənqid elədiyinə görə uzaqlaşdırılıb. İndi həmin şəxsin, yəni Ermənistanın baş naziri olması məsələsi müzakirə olunur. Yəni Ermənistanda bu proseslər çox aktiv gedir. Paşinyanın istefa verməsi və devrilməsi Azərbaycana verə bilər və nəzərə alsaq ki, o bir kapitulyasiya aktına imza atıb. Bu Azərbaycan üçün həm müsbət, həm də bəlkə mənfi tərəfləri var. Müsbət tərəfi odur ki, Paşinyan dediyimiz kimi bax, bu akta qol çəkmiş baş naziri kimi həm də öz imzasının sahibi olaraq, yəni bunun qarantı rolunda çıxış eləməyə məhkum olmalıdır. Yəni onun hakimiyyətdə qalması həm də bu razılaşmaların qeyd şərtsiz yerinə yetirilməsi demək olardı. Ən azından biz arxayın olardıq ki, ona qol çəkən adam indi Ermənistan rəhbərliyindədir. Həm də Paşinyan Rusiyaya, Rusiyanın regiondakı gücünü balanslaşdıran bir şəxs rolunda çıxış eləyir. Çünki artıq indi o Rusiyaya müqavimət göstərir müəyyən məsələlərdə və Rusiyada Paşinyanı ram eləmək üçün, onu belə deyək ki, əzmək üçün bəzən Azərbaycana müəyyən məsələlərdə göz yumur. Məsələn, Qarabağdakı müharibənin əslində Azərbaycan ordusunun torpaqları azad etməsinə, Rusiyanın səssiz qalmasının bəlkə də səbəblərindən biri oydu ki, Azərbaycanın Paşinyanı sıxışdırması, əzməsi, Ermənistanı əzməsi və bunun fonunda Paşinyanın nüfuzunun sürətlə aşağı düşməsi Rusiyanın planlarına uyğun idi.
Yəni bu baxımdan Paşinyan hakimiyyətdə olması o Rusiyanın regiondakı gücünü, müqavimət və Ermənistanla Rusiya münasibətlərinin gərgin saxlanılması məsələsini həmişə aktual eləyir. Ermənistan-Rusiya münasibətləri hər zaman gərgin olur. Paşinyana görə Rusiya Azərbaycanın müəyyən bir cüzdə olsa güzəştlər getməyə məcbur olur. Əsas stavka elədiyi ölkə kimi Azərbaycanı görür və Ermənistan-Rusiya münasibətləri gərginləşir. Paşinyan uzun müddət hakimiyyətdə qalarsa Ermənistanın Rusiyanın forpusundan hətta çıxarılması prosesi davam edə bilər. Ermənistanın qərbə inteqrasiyası məsələsi gündəmdə olacaq ki, bu da Rusiyanın Ermənistana hər zaman təzyiqini artıracaq. Bu baxımdan onun faha hakimiyyətdə olması, yəni bizə bir müsbət tərəfləri var. Mənfi tərəfləri də odur ki, dediyim kimi, həm o kapitulyasiyanın, yəni qarantı rolunda olan şəxs olaraq hakimiyyətdən gedərsə artıq bu sual altına düşə bilər. Növbəti parlament, növbədən kənar parlament seçkiləri keçirlərsə, başqa bir şəxs, baş nazir seçilərsə, o Paşinyan imzasını tanımaya bilər, burada hansısa formada buna etiraz edə bilər və bu da anlaşmazlıq və böyük problemlər yarada bilər. Demək, Qarabağa günlərdir, minlərlə erməni köçürülür. Bəli. Son məlumata görə bu rəqəm 27 minə çatdır. Dağlıq Qarabağa 27 min insan köçürülməsi nədən xəbər verir? Ola bilərmi ki, qondarma bir rejimin yenidən fəallaşmasına gətirib çıxarsın bu köçürülmə? Əlbəttə ki, fəallaşmağına gətirib çıxaracaq. Biz o 27 min şəxsin əslində hamısının məşəsini inanmıram dinç sakinlər olduğuna. Yəni orada dinç sakin yoxdur ümumiyyətlə. Gördük ki, hamısı əllərini silah alıb bizə qarşı vuruşmağa hazırdılar. Yəni o şəxslərin bu qısa bir müddətdə bu qədər şəxsin təzədən geri qaytarılması çox bir narahat edici bir vəziyyətdir. O şəxslərin kimliyi məlum deyil. Azərbaycan dövlət strukturları, dövlət sərhəd xidməti və digər müvafiq təşkilatlar orada Rusiya sülh məramlarından bir yerdə bu əraziyə kontrol etməlidirlər. Yəni Azərbaycan-Ermənistan sərhədində dayanıb pasport nəzarətini həyata keçirməlidirlər. Amma bu gün o baş vermir. Yalnız Rusiya o şəxsləri buraxır Ermənistan ərazisinə. Hətta onlar indi bildiyim qədərilə Rusiya pasportları istəmək fikrinə düşüblər. Son olaraq mən belə bir məlumat oxudum ki, onlar hesab edir, yəni o ermənilər ki, Qarabağdakı bu separatçı erməni əhali. Bunların təhlükəsizliyinin qarantı Rusiyadır. Ona görə də Rusiyanın vətəndaşlığını, yəni Azərbaycan vətəndaşlığı almamaq məsələsi, almamağa görə Ermənistan vətəndaşı ola bilmirlər, Azərbaycan vətəndaşlığını qəbul edə bilmirlər. Azərbaycan sual verək ki, sən Ermənistan vətəndaşı mənim ərazimdə nə gəzirsən, gedir Ermənistana. Ona görə bunlar Rusiya pasportu istəmək barədə fikrə düşüblər. Bu da çox təhlükəli bir tendensiyadır. Nəzərə alsaq ki, Abxaziyada və Cənubi Osetiyada, Donetskda, Ukraynanın separatçı bölgələrində, Moldovada, bütün o separatçı rejimlərinin hamısında əhaliyə Rusiya pasportları paylanılıb. Əgər bu praktika Dağlıq Qarabağda da öz əksini tapsa, bu çox böyük bir problemdir. Real görsənirmi bugün? Mən Rusiyadan hər şey gözləyirəm. Yəni Rusiya əgər bunları başqa postsovet ölkələrində eləyibsə, həyata keçiribsə, niyə burada da eləməsin? Hər şey mümkündür. Azərbaycanın şimal bölgələrində əhalinin ikili vətəndaşlıq məsələsi də var. Yəni onların çoxsunun Rusiya pasportu var. İkili vətəndaşlıq daşıyırlar. Bu uzun illərin bir məsələsidir də, söhbətidir. Əgər belə bir hallar varsa, bizdə bu Dağlıq Qarabağda da bunu edə bilərlər. Sabah da Rusiya deyəcək ki, onlar ümumiyyətlə Rusiya vətəndaşlarıdır. Mən Rusiya vətəndaşlarını qorumaq üçün burada öz hərbi fəallığımı artırıram. Burada hərbi baza qururam. Bəs Azərbaycan tərəfindən etməlidir? Azərbaycan bu məsələdə öz iradəsini ortaya qoymalıdır. Çox kəskin mövqedən çıxış eləməlidir, möhkəm belə deyək də, yəni ki, bir dayanmalıdır. Yəni bu məsələdə boşluğa yol vermək qətiyyən olmaz, geri çəkilmək olmaz. Azərbaycan Rusiyadan o sülh məramlı qüvvələrdən tələb eləməlidir ki, yəni sən gəlib mənim ərazimdə Laçında 5 kilometr eni olan bir dəhliz, Ermənistan-Azərbaycan sərhədinə nəzarət, bütün orada, yəni bu ərazini nəzarətsiz bir zonaya çevirə bilməzsən. Yəni belə çıxdı ki, ərazi ermənilərin nəzarətindən, işğalından qurtuldu, keçdi Rusiyanın nəzarətinə. Biz o ərazidə bəs nə vaxt öz torpaqlarımızı tamamilə nəzarət ələ alacağıq. Ona görə də Azərbaycan bu məsələdə Rusiyadan tələb etməlidir ki, o sülh məramlı qüvvələrin, yəni ki, Azərbaycanın orada müvafiq dövlət strukturlarının təmsilçiləri də olmalıdır. Yəni sərhəd xidməti, digər strukturlar, elə asan xidmət bölmələri zəhmət çəkib gəlib Azərbaycandan alsınlar o pasportları. Bütün bu hüquqi məsələləri Azərbaycan tərəfindən həll etməlidirlər. Yəni Rusiya orada məsələni öz başına həll edirsə, bu artıq sülh məramlı deyil, bu başqa bir
məsələdir. Bəs Azərbaycan vətəndaşlığını almaq istəməyən ermənilərlə necə davranmalı, necə proses aparılmalıdır? Aha, o Azərbaycan vətəndaşlığı istəmirsə, hansı ölkənin vətəndaşlığını istəyirsə, götürsün o ölkəyə də, yaşasın orada, vətəndaşlığı alsın, pasportunu daşısın. Onlara heç kim mane olmur. Ermənistana getsinlər, Rusiyaya getsinlər, bu arada səhv eləmirəmsə, hətta Krasnodara qaçmaqları barədə, yəni bir məsələlər vardı ki, onlar orada ermənilər çox yaşayır, Stavropol diyarıda Rusiyanın. Ora getsinlər, xarici ölkələrə ara gedirlər, getsinlər. Çünki Azərbaycan ərazisində olan hər bir şəxsin bir kimliyi, şəxsiyyətini təsdiq edən bu ID kartda da, yəni şəxsiyyəti təsdiq edən sənədi olmalıdır. Bu Azərbaycan pasportu almaqdan imtina edirsə, Ermənistan vətəndaşıdırsa, onlar deport olmalıdır Azərbaycan ərazisində və Ermənistanla Azərbaycan arasında ümumiyyətlə viza rejimi tətbiq olunmalıdır. Yəni, nəsə bir məhdudlaşdırıcı gediş-gəlişi Ermənistan vətəndaşlarının Azərbaycana gəlməsinə, belə deyək də, o hansı formada məhdudlaşdırıcı bir qaydalar tətbiq olmalıdır ki, bunlar istənilən vaxtı gəlib, gedib. Bəlkə bir terrorçudur, Ermənistan pasportuna gəlib Azərbaycan ərazisində qalır. Yəni, bu da araşdırmalıdır, bu da, hamısı nəzarət olmalıdır. Mənə elə gəlir ki, elə viza məsələsi. Düzdür, Azərbaycan, Ermənistan bir-birini dövlət kimi tanımır, amma bu məsələlər də hansısa formada bu rejimi tətbiq olunmalıdır. Yəni, bizim vətəndaşlığı istəməyən adam, qəbul eləməyən, geçsin, hara istəyir, geçsin. Azərbaycanda yaşamaq istəyən adam Azərbaycan vətəndaşlığı almalıdır, Azərbaycan pasportu daşımalıdır. Ölkə ərazi bütövlüyünün təmin olmasına söhbət gedir və bugün biz Xankəndidə və digər ermənilər nəzarəti olan ərazilərdə qondarma rejimin bayrağının asıldığını müşahidə edirik. O zaman belə real situasiya yaranır ki, o ərazilərdə hələ bir müddət ermənilərin nəzarət sistemi qalacaq, yoxsa necə? Belə görünür. Hələ ki, yəni, çox belə qəribə bir haldır ki, belə bir Azərbaycan ərazisində mən deyərdim ki, bizim hərbi paradın biri Xankəndində keçirilməli idi, biri də Bakıda. Yəni, bizim Xankəndi Dağlıq Qarabağın paytaxtıdır. Yəni ki, bu ərazidə Azərbaycanın bayraqları da əlbəttə ki, bayraqları və dövlət simvolları, dövlət strukturları fəaliyyət göstərməlidir. Digər rayonlarımızda necə dövlət atributları, dövlət strukturları, yəni hakimiyyət, dövlət mərkəzi icra hakimiyyətinin yerli orqanları, icra hakimiyyətləri, bələdiyyələr və digər strukturlar, asan xidmət mərkəzləri, Azərbaycan bankları, digər bütün nə qədər strukturlar varsa, özəl və dövlət strukturları, özəl sektorun özünün işidir də seçmək orada gedib fəaliyyət göstərmək. Amma dövlət strukturlarının borcudur ki, gedib orada təşəkkür tapılsın, təşkil olunsun və orada fəaliyyətə başlasın.